Bu gün biz bu videoda Twinspace-dəki səhifələrin məxfilik və redaktə etmə funksiyasını öyrənəcəyik. Bunun üçün layihəmizin twin space-indəyik və səhifələr bölməsinin daxil oluruq. Və yeni bir səhifə yaradırıq. Səhifəmizə layihəmizin adından, məqsədindən və həmin görəcəyimiz tapşırıqdan əsl olaraq bir ad qoyuruq. Və onu təsdiq edirik səmam yeni yaratdığımız səhifəm səhifələr siyasətinin düşəcək. Və gördüyümüz kimi burada həmin səhifə draft, yəni qaralama formasındadır və yalnız bizə yaradan şəxsə görsənən olacaq. Qalan üzvlər bunu görməyəcək və ya həmişə bu qaralama kimi burada qalacaq. Bunun qaralama olmaması üçün və hamiya görsənən olması üçün və normal səhifə kimi bura düşməsi üçün bəzi funksiyaları işə salmaq lazımdır. Biz indi həmin səhifədir, göründüyünüz kimi. Və sol tərəfdə müəyyən bir funksiyalar var ki, biz onları dəyişməliyik. Onlardan biri bu səhifəni kim görə bilər? Gördüyünüz kimi, o yalnız mən, yalnız administratorlar görə bilər işarəsi aktivdir və gördüyünüz kimi buna görə bu qaralama formasındadır. Biz e, burada twin space üzvləri görsün, yalnız layihənin e, demək üzvləri görsün, iştirakçılar görsün və ya internetdə olanlar görsün kimi e, işarələrə demək e, qeyd edərək e, onları görünən edə bilərik. Lakin yaxşı olar ki, yalnız twin space üzvləri e, görsün e, işarəsinə qeyd qoyaq çünki bütün internetdə hamının görməsi bu layihənin təhlükəsizliyi və uşaqların təhlükəsizliyi üçün ziyanlıdır. Onun üçün biz twin space üzvləri görsünü qeyd edirik. İkinci bir hissəm Kim bu səhifədə dəyişiklik edə bilər? Redaktə edə bilər funksiyasıdır və bu zaman biz görürük ki, burada yalnız müəllimlər və bir də administratorlar burada dəyişiklik edə bilərlər. Bəli, müəllimlər və administratorlar dəyişiklik edə bilərlər, lakin şagirdlərin də əgər bu səhifədə dəyişiklik etməsini və redaktə etməsini istəyiriksə, öz materiallarını bura daxil etməsini istəyiriksə, biz əndə şagird administratorlar, qonaqlar və şagidlər bölməsinə qeydlər götürə bilərik. Lakin yaxşı olar ki, burada yalnız şagird administratorlar redaktə etsin. Qeyd edək. Çünki müəyyən bir şagidlərin qrupunu bura daxil etdikdən sonra həmin şagidlər qrupuna başçılar, liderlər təyin etməliyik və bunlar şagird administratorlar adlanır. Yaxşı olar ki, 1 ya 2 şagird bu vəzifəni yerinə yetirsin və bundan sonra siz burada şagird administrator qeydini edəsiniz. Həm müəllimlər, həm müəllim administratorlar, həm də şagird administratorlar bu səhifədə dəyişiklik edə bilərlər. Lakin birdən siz elə bir səhifə yaratmısınız ki, o yalnız baxmaq üçündür, yalnız görsənməsi üçündür hamıya. Bu zaman siz şagirdləri də, müəllimləri də buradan qeydini götürə bilərsiniz. Yalnız onlar baxa bilərlər, redaktə etmək funksiyasını verməyə bilərsiniz və bunları qeyd etdikdən sonra sonra dəyişiklikləri demək ə, yadda saxla eyni zamanda yuxarıdakı düymədə də dəyişiklikləri yadda saxla qeydini edirik. <laughs>